öz övladıma peyvənd vurduranda peyvəndə görə bilirsən nə qədər özəl klinikada təbii ki pul verirdim. Bir peyvəndin birini 200 manat alırdım. 3 dənə, 4 dənə peyvənd vurduranda bu eləyirdi 600-800 manat bu. Bax peyvənd niyə bu qədər baha olmalı? Deyim də səbəbini niyə? Buyur de. Murad, deməli özəl klinikada sən peyvənd vurdurursansa, o flakon təkcə sənin övladın üçün açılır. Amma dövlət xəstəxanasında vurdurursansa, o peyvənd açılır və bir neçə nəfərə, bir neçə uşağa yəni, o peyvənd vurulur deyə, dövlət xəstəxanalarında qiyməti ucuz olur, özəl xəstəxanalarda isə o qədər baha. Əslində isə fərqi yoxdur. Dövlət xəstəxanalarında əslində tam ödənişsizdir, adam gərək düzünü danışa da. Və istehsala görə də dəyişir. Məsələn, Belçika, Fransa və digər Avropa ölkələrinin peyvəndləri, Amerika, Kanada peyvəndləri baha olur.